Xəbər verdiyimiz kimi 7 dekabr 2023-cü il tarixində Azərbaycan prezidentinin administrasiyası və Ermənistan baş nazirinin aparatı arasında aparılmış danışıqların nəticəsində humanizm prinsipləri rəhbər tutularaq və qarşılıqlı etimad tədbiri kimi Azərbaycan tərəfindən 32 erməni hərbiçinə, Ermənistan tərəfindən 2 azərbaycanlı hərbiçinə azad edilməsi barədə razılıq əldə olunub. Hərbi etkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasına məlumatına görə, Azərbaycan tərəfində saxlanılan Erməni hərbiçilərin Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən sağlamlıq vəziyyətləri yoxlanılaraq, qənaət bəxş hesab edildikdən sonra müvafiq razlaşmaya əsasən bu gün Azərbaycan-Ermənistan sərhədinin Qazax rayonundan keçən hissəsində hərbi qulluqçuların qarşılıqlı şəkildə təhvil verilməsi həyata keçirilib. Təhvil vermə prosesində hər hansı bir insident baş verməyib.